Paytaxtın Səbail rayonunda yerləşən kitab mağazalarından birindən oğurluq edilib. Mağaza rəhbərliyi polisa məlumat verəndən dərhal sonra hadisəni törədən şəxslərin axtarışlarına başlanılıb. Səbail rayon polis idarəsinin 9-cu polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirlərinin əchasında oğurluq etməkdə şübhəli bilinən paytaxt sakinləri Elməddin Süleymanlı və Elvin Əhmədov saxlanılıblar. Onların mağazadan 2 ədəd kitab oğurlaması obyektiv müşahidə kameraları vasitəsilə qeydə alınıb. Faktla bağlı saxlanılan şəxslər barəsində araşdırmalar davam etdirilir.